Sağlamlığının qeydinə qalan hər kəsi salamlayırıq. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə Günel İbadovadır. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitalın uroloq-androloqu Melik Mədqiyasovdur. Böyrəklərinizdəki daşlardan tamamilə ödənişsiz, icbari tibbi sığorta xətti ilə qurtulmaq istəyirsinizsə, o zaman 050-662-6992 nömrəsinə zəng etməyiniz kifayətdir. Keçid edək xəbərlərimizə. 2024-cü ilin Olimpiya oyunları Parisdə keçirilir və dünyanın bütün diqqətini öz üzərində cəmləməyə davam edir. Bu dəfə isə xəbər Avstraliyalı idmançılardan gəldi. Ümumdünya Səhiyyə Təşkilatı deyir ki, 16 Avstraliyalı idmançıda koronavirus aşkarlanıb. Ümid eləyək ki, bu dünyada yeni pandemiyanın yaranmasına səbəb olmayacaq. İl Paris yay Olimpiya oyunlarında yarışan bir sıra ölkəni təmsil edən üzgüçülər Avstraliyadan 16, ümumilikdə isə 40-dan çox idmançının COVID-19 testi müsbət çıxıb. Parisdə COVID-19 virusu ilə bağlı heç bir ciddi məhdudiyyət yoxdur. Olimpiya kəndində isə virusa yoluxanların sayı hər gün artır. Milli Olimpiya Komitəsi bildirib ki, Paris 2024-də iştirak edən idmançılarımız arasında koronavirusa yoluxan yoxdur və sağlamlıq durumları normaldır. Qeyd edək ki, Paris 2024-də koronavirus yoluxan idmançılar barədə Ümumdünya Səhiyyə Təşkilatı məlumat yayıb. Paris yay Olimpiya oyunları avqustun 11-i başa çatacaq. Həkimlər oğurlanır, onlara işgəncə verilir və öldürülürlər. Məsələ burasındadır ki, Ekvadorda həkimlər digər kəndlilərdən və orada yaşayanlardan çox maaş alırlar deyə narkotiklə alver edənlər onları oğurlayır, ailələrini satır, bəzən isə oğurlamaq alınmadıqda elə ordaca qətlə yetirirlər. Baxaq görək bununla bağlı Ekvadorun səhiyyə və eyni zamanda idarəçilik strukturları nə açıqlama veriblər və bu nə vaxta qədər davam edəcək? Daha bir həkim uğursuz oğurlanmağa cəhd zamanı qətl edilib. Həkimlər nisbətən yüksək maaş aldıqları üçün hücuma məruz qalır. 2020-ci ildə sahilyanı ərazilərdə narkotik alveri ilə məşğul olan dəstələrin zorakılıq davasından bəri Ekvadorda öldürülən 19 mindən çox insandan biri də Dr. Steven Aquargiller olub. Narkotik alveri ilə məşğul olan silahlı dəstə ölkədə gəliri yaxşı olan insanları uğurlayıb, onlara işgəncə verir, pul müqabilində ailələrə qaytarır. Ekvador Səhiyyə Departamentinin göndərişi ilə kənd yerlərində tələb olunan iş ilini başa vuran həkimlər ayda $986 qazanır ki, bu da kəndlilərin adi gəlirindən təxminən 3 dəfə çoxdur. Kənd Səhiyyə Mütəxəssisləri Federasiyası bildirib ki, 2024-cü ildə həkimlərin cinayətkarlar tərəfindən pul qoparmaq üçün hədələməsi ilə bağlı 760-dan çox məlumat daxil olub. Səhiyyə və Daxili İşlər Nazirlikləri deyir ki, onlar prioritet sağlamlıq mərkəzlərində daimi polis varlığı yaratmaq və ucqar ərazilərdə işləyən həkimləri müşahidə etmək üçün polis nəzarətini gücləndirməyi planlayır. Ekvador Həkimlər Federasiyasının prezidenti Dr. Wilson Tenorio isə deyir ki, qəsb qorxusu artıq Ekvadorda tibb işçilərinin kütləvi istefasına ya da ölkəni tərk etməyə məcbur edir. Ekranda gördüyünüz bu xanım qocalar evində ev kirayələyib. Və deyir ki, bu həm qiyməti münasib olduğu üçün, həm də qocaların qışqır bağır salmadığı üçün, sakit olduğu üçün çox əlverişlidir. Göy öskürəyə yoluxan uşaqların sayı artmaqdadır və daha bir körpə məhz bu xəstəlikdən həyatını itirib. Hökumət orqanının məlumatları göstərir ki, İngiltərədə 2024-cü ildə göy öskürəyə yoluxan körpələrin sayı iyun ayına qədər 10 mini keçib və bu 6 ay ərzində 10 körpə həyatını itirib. Böyük Britaniyanın Səhiyyə Təhlükəsizliyi Agentliyinin məlumatına görə daha bir körpə göy öskürəyə yoluxduqdan sonra vəfat edib. Körpə sağlamlıq mərkəzinə boğucu öskürəklə çatdırılıb. Diftiriya, tetanus və poliomielit xəstəliyinə qarşı müntəzəm peyvənd almağına baxmayaraq körpəni xilas etmək mümkün olmayıb. Əksər hallarda 15 yaşdan yuxarıda uşaqlarda görülən göy öskürək 300-dən çox uşaqda təsadüf edilib, deyə Böyük Britaniyanın Səhiyyə Təhlükəsizliyi Agentliyindən bildirilib. Mütəxəssislər isə qadınlara hamiləlik dönəmində göy öskürək əleyhinə peyvənd olmağı tövsiyə edir.
Pestisidlər müəyyən zərərli orqanizmləri məhv edən kimyəvi məhsuldur. Və bu adətən bitkilərə, pambığa, yuna və meyvələrə vurulur ki, həmin bu məhsulları zərərli orqanizmlərdən qorusunlar. Lakin bütün dünyada müəyyən normalar var və o normalara əsasən meyvələrə bu kimyəvi maddələr vurulur. Amma son illərdə aparılan araşdırmalar göstərilir ki, meyvələrin pestisidlərə o qədər çoxdur ki, bu artıq insanları kifayət qədər zəhərləyir. Ona görə mütəxəssislər məsləhət görürlər ki, fərqi yoxdur. Hansı meyvəni alırsınızsa alın, mütləq qabığını soyub sonra istehlak edin. Məhsullarda pestisidlərin səviyyəsini sınaqdan keçirən araşdırmada meyvə və tərəvəzlərin 20%-ində əhəmiyyətli risk olduğu müəyyən olunub. Yeni elmi hesabat kənd təsərrüfatında geniş istifadə olunan müxtəlif zəhərli kimyəvi maddələrin istifadəsinin dövriyyədən çıxarılmağına dair yeni sübutlar təqdim edib. Məhsullar tez xarab olmasın deyə vurulan bu maddələr su ilə yuyulduqca çıxmır. Amerika Kimya Cəmiyyətinin Nano Letters jurnalında dərc olunan məqalə qida təchizatında pestisidlərlə çirklənmənin dərəcəsi və pestisid qalıqları olan qidaların müntəzəm olaraq yeyilməsi ilə bağlı potensial sağlamlıq risklərindən bəhs edib. Xatırladaq ki, pestisid bitkiyə, xüsusilə taxıl məhsullarına, meyvələrə, pambıq, yun, dəri məmulatlarına vurulan zərərli orqanizmlərin məhv edilməsi üçün istifadə edilən kimyəvi maddədir. Alimlərin yeni araşdırması sübut edir ki, hər hansı bir terror aktında və yaxud da təbiət hadisəsində, faciədə iştirak edən insanlarla bərabər bu hadisələrlə bağlı xəbərləri, məlumatları oxuyan insanlar da eyni dərəcədə travmalılar. Böyük bir insan qrupu götürülüb və onların bir hissəsi travmadan keçənlər, digərləri isə həmin travma haqqında mətbuatdan və yaxud da sosial şəbəkələrdən məlumat alan insanlardan ibarət olub və məlum olub ki, beynin zədələnməsi hər iki tərəfdə eynidir. Ona görə seçdiyiniz xəbərlərdə, izlədiyiniz filmlərdə, aldığınız məlumatlarda çox diqqətli olmağınız lazımdır. Yaşamadığınız faciələri sadəcə izləyərkən beyninizə çox ciddi ağır travmalar yaşada bilərsiniz. Xoş xəbərlər izləyin və bununla da əhvalınız da xoş olsun, sağlamlığınız da əla olsun. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Maraqlı tibb xəbərləri üçün sağlamolun.az saytına da daxil olmağı unutmayın. Xatırladıram ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.